Azərbaycanda 2 milyon 300 min insana pensiya verilir. Qafqaz İnfo'nun verdiği xəbərə görə bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. O bildirib ki, 500 milyon manatdan artıq vəsait xərclənib. Onların 700 mini 65 yaşdan yuxarı şəxslərdir. Həmin şəxslərdən xahiş edirik ki, pensiya müavinətlərini qohumları vasitəsilə alsınlar, evlərini tərk etməsinlər. Həmçinin bütün bankların bankomatları sosial ödənişlər üçün faiz tutmayacaq.